Ermənistan-Azərbaycana qarşı hərbi təcavüz və işğal törətmiş dövlətdir. Bu barədə Müdafiə Nazirliyinin yaydığı bəyanatda deyilir. Vurğulanıb ki, BMT Təhlükəsizlik Şurasının daimi üzvü olan Fransa tərəfindən qanlı hərbi təcavüz törətmək təcrübəsi olan Ermənistanın yenidən silahlandırılması və Ermənistan rəhbərliyinin revanşizm siyasətini dəstəkləməsi siyasi məsuliyyətsizlik olmaqla bərabər yeni müharibəyə aparan yoldur. Fransa Azərbaycana qarşı çirkli təbliğat və dezinformasiya kampaniyası aparır. Qeyd olunub ki, müstəmləkəsi imperiya olaraq Fransanın tarixən dünyanın müxtəlif yerlərində müharibə və münaqişə ocaqları yaratmaq kimi ikrah doğuran zəngin təcrübəsi vardır. Yeni Kaledoniya və digər dəniz aşırı müstəmləkə ərazilərində baş verən proseslər, yerli xalqların istismara məruz qoyulması, təbii sərvətlərin talanması, iqtisadi siyasət nəticəsində həmin ərazilərin demoqrafik tərkibinin dəyişdirilməsi, etiraz aksiyalarının qan və silah gücünə yatırılması Macron rejiminin əsl mahiyyətinin göstəricisidir. Utanç verici müstəmləkə irsinin qalığı olan bu kimi problemləri həll etmək və neokolonializmə son qoymaq əvəzinə Fransa Azərbaycana qarşı çirkli təbliğat və dezinformasiya kampaniyası aparır deyə nazirlikdən bildirilib.